Bu saatlarda hakim Yeni Azərbaycan Partiyasının növbədən kənar 7-ci qurultayı keçirilir. Azərbaycan Prezidenti Yeni Azərbaycan Partiyasının sədri İlham Əliyev qurultayda video formatda çıxış edib. Qurultayda ötən dövrün hesabatları dinləniləcək, partiyanın rəhbər strukturları yenidən formalaşdırılacaq. YAP Siyasi Şurasının üzvləri arasında qurultayda iştirak etməyənlər də var. Modernazın əldə etdiyi xəbərə görə YAP Siyasi Şurasının üzvü olan sabiq deputat Hadır Əcəbli qurultayda iştirakçılar arasında yoxdur. Güman ki, o YAP Siyasi Şurasının üzvlüyündən çıxarılacaq. Hadır Əcəbli isə mən də Yeni Azərbaycan Partiyasının əskərlərindənəm. Sonuna qədər əskər kimi xidmət edəcəm deyə bildirmişdir.